Salam əziz dostlar. Bilirsiniz ki, artıq YouTube kanalımda ə, həm bloka hazırlaşan, həm buraxılış imtahanına hazırlaşan abituriyentlərlə yanaşı, həm də müəllimlərin işə qəbulu və sertifikasiyasına hazırlaşan namizədlər üçün də nisbətən çətin sualların izahını paylaşmağa başlamışam. Deməli, bu gün 6-cı sualdan 10-cu suala qədər izahları yazacam. Maraqlı suallar var içərisində. İlk 5 sualı əvvəlki videomda paylaşmışam. Əgər sizin üçün maraqlıdırsa, o videonu da izləyərsiz və videoları izləməyi, bəyənməyi, paylaşmağı və kanala abunə olmağı unutmayın. 6-cı sualımız belədir. İzahına başlayıram. Kombinzon və faktorialla əlaqəli bir sualdır. Yuxarıda sadələşdirmə aparmalıq bu misalı həll etmək üçün ortaq vuruq çıxartmalıyıq. Biz bilirük ki n+2-nin 2 faktoryalının tərkibində n faktoriya olar. Kiçiyi yuxarıda n faktoriya olduğuna görə ortaq vuruq çıxarıram. Bu birinci hissədə qalır n^1 vuraq n^2. n, n faktoriya çıxartdıqdan sonra sağ n faktoryal burada çıxartdığımı görür burada qalacaq 5 aşağıda qalacaq e üstdə 1 faktoryal bərabərdir kombinson 5 elementdən 4-ü seçiminin açılışını yazıram 5 faktoryal bölünsün düsturu açıq şəkildə yazıram qoy ham üçün aydın olsun vurulsun 4 faktoryal İndi bura baxın, n faktorialla n+1 faktorial ixtisar gedər, aşağıda qalar n+1. Bunu yazıram. n+1. Yuxarında açıb sadələşdirirəm. n+1-i n+2-yə vurub atmalıyam. Olacaq n kvadratı + 2n + n/2 - 5 bərabər. Bu hissədə 5 faktorialıdan 4 faktorialı ixtisar edirəm, yuxarıda qalır 5. 5-dən 4 çıxanda 1, 1 faktorialı cavab. 1 olduğuna görə kəsrin cavabı olacaq 5. Bu tənliyi həll etmək üçün burdan başlayıram. n kvadratı üstəgə surəti sadələşdirəcəm üstəgə 3n - 3. Bu hissə -3-ü verdi. Bərabərdir. Çarpaz vursam olacaq 5n + 5 en, -həmsin bir tərəfə keçirdirəm. O zaman çıxaq 2n - 8 = 0 kimi ifadə alıram. İndi bunu istəyən kvadrat tənlik kimi diskriminantla həll etsin, istəyən vuruqlara ayırma üsulu ilə. Mən vuruqlara ayırma ilə yazacağam. -8-i belə 2 ədədinin hasilini göstərməlidir. Yəni ki, onları vuran zaman -8 toplan zaman -2-ni versin. O da -4 + 2 kimi vuruqlarına ayrılacaq. Yəni bu n - 4 n + 2 = 0 kimi vuruqlarına ayrıldı. Köklərin biri 4, biri -2 oldu. Və biz bilirik ki, bu faktoriallarda istifadə olunan n-lər natural ədədlərdir. Ona görə -2 kənar kökdür və bizim testimizin cavabı o olacaq. 4 7-ci sualımızda 4x - 7y^5 binomialının açılışında əmsallar cəminin neçə olduğu soruşulur. Ümiyyətlə qaydanı birinci yazıram. ax^b y^n şəklində bir ifadə verilib. Burada əmsallar cəmi soruşularsa x və y-nin əmsallarını görürsüz, a və b. Öz işarələri ilə təbii ki, götürülüb yazılır, üstündə n kimi hesablanır. Bu bizim qaydamız. İndi yuxarıda da əmsallar cəminin tapmaq üçün a-mız yuxarıda 4dür, b-miz, yəni y-nin əmsalı da -7dir. Yazacağam 4 - 7, üstündə də n-imiz bax bunu bildirir, mötərzənin qüvvətində neçə varsa 5. 4-dən 7 çıxan zaman mənfi -3, mənfi -3 üstü 5 də edəcək -243. Testimizin cavabı olacaq -243. 2-ci sual belə bir maraqlı sualdır. Funksiya qrafiklərə aiddir. y = f(x) funksiyasının absis oxu ilə kəsişmə nöqtələri -3 və 9 olarsa, y = 3 * f(x) funksiyasının absis oxu ilə kəsişmə nöqtəsinin koordinatlarının cəmini tap. İndi absis oxu ilə kəsişmə deyirsə, absis oxu ilə kəsişmə nöqtəsinin koordinatını tapan zaman Bizim düsturumuz budur da funksiyamız. Y həmişə 0 verilməlidir. Y-nin yerinə 0 verib o bir koordinatları tapmaq lazımdır. Yəni bu zaman f(x) = 0 kimi tənlik həll olunacaq və bu tənliyin kökləri də bizə verilib ki, -3 və 9-dur. Bu bizə verilən şərtdir. Yazdım. E, i̇ndi bizə deyir ki y bərabərdir 3 vuraq fx funksiyasının absis oxu ilə kəsişmə nöqtələrinin koordinatlarını tapın. Yenə mən nəini məlumam? y-i 0 verməliyəm, çünki absis oxunun kəsişmə nöqtəsinin koordinatını deyir. O zaman alırıq 3 vursun fx bərabərdir 0. Bu tənliyi həll edəndə zaman alırıq fx bərabər bədr 0 çünki hər tərəfi 3-ə böldüm yenə 0 qaldı və fx = 0 tənliyinin də həllər çoxluğu burada göstərilmişdi. Yəni bunlarla ikisi həllər çoxluğu eyni olacaq. Bizə deyək ki, orada ə, koordinatların cəmini tap. Koordinatlar da -3-dən 9 olmuş olacaq və onların cəmi 6 olacaq. Doxsunsu, adi kəsrlərə aid maraqlı bir sualdır. 4^1 + 5^2 + 7^4 + 8^5 = 2a olarsa, 16^9 + 20^9 + 28^9 + 32^9 cəmininə a ilə ifadə edin deyir. İndi birinci biz baxaq görək bunu necə sadələşdiririk. Bərabərdir. Buna bir dənə x deyək bərabərdir x yazdım. Burdan görürsüz hər tərəfdən məxrəclərdən 4-ü ortaq vuruq çıxarda bilərəm. Çünki hamısı 4-ə bölünən ədədlərdir. Surətdən də 9-dur. 4 də 9-u ortaq vuruq çıxartdım. Yerdə qalanı yazacam. 4 də 9 ortaq vuruq çıxartdımsa qalır 4/1 üstəgəl burada qalacaq. 5/1 üstəgəl 7-də 1 üstəgəl üstə 8-də 1 kimi ifadə qalacaq. Bunun cavabı da bir dənə x demişəm. Mən. İndi mətxərin için tapıram. O olur 1/4^ 1/5^ 1/7^ 1/8 = x-i 4/9-a bölməliyəm. O da eliyəcək 9/4x. İndi mən bunun altından yuxarıda bizə verilən birinci tənliyi yazıram. 1/4^ 2/5^ 4/7^ 5/8 = 2a. Bunların ikisini sistemi alacağıq. İndi belərsiz tənliklər sistemində, yəni belə kəsrlərdə bir qayda var ki, bu o, ya birincini ya da ikincini elə bir ədədə vurub toplamalıyıq ya da çıxmalıyıq ki, tam ədədləri versin. Bax, bunları toplayan zaman ya da çıxan zaman bizə tam ədədləri versin. İndi fikirləşən zaman özünüz görür, görəcəksiniz. Yuxarının hər tərəfini 3-ə vururam mən. 3-ə vuran zaman baxın nə alınır? Yuxarıda alınacaq 4/3. Üstə gəl 5/3 ^ 7/3 ^ 8/3 = 3-ə vurmuşam. 9, qalacaq, bölünsün, 3 * 9 ixtisar gedəcək. Qalacaq 4x/3. Belə. 2-ci tənliyi olduğu kimi yazıram. 4/1 ^ 5/2 ^ 7/4 ^ 8/5 = 2a. Bizim bunu 3-ə vurmaqda məqsədimiz o, 2 topluyanda tam ədədləri versəniz bizə fikir verin. Bu hissələri topluyuruq. İndi sistemi məalt-altə toplayacağam. 4/1 ilə 4/3 edəcək 1. 5/3 ilə 5/2 yenə 1. 7/3 ilə 7/4 yenə 1 və 8/3 ilə 8/5 yenə 8/8, yəni 1 verəcək. Bərabərdir. Bu tərəf topluyuram. 4x/3^2a ah, kimi bir ifadə aldım. İndi sol tərəfin cavabı 4 bərabərdir 4x bölünsün 3 üstəgəl 2a. Mən burada x-i tapmalıyam, yəni bizim e, məsələmizdə bizdən tələb olunan bu x-i a ilə ifadə etməkdir. Ona görə də 2a-nı keçirdirəm 4 tərəfə. Olur 4x bölünsün 3. E, i̇ndi bunun izahını burdan yazacağam. Çarpaz vuran zaman edəcək 12 - 6a = 4x Hər tərəfi 2-yə bölürəm. 2 2 ixtisar gedirlər. 6 - 3a = 2x. x-i də tapan zaman olar cavabımız 6 - 3a / 2. Testimizin cavabı 6 - 3a / 2 olacaq. Belə bir maraqlı sual. 10-cu sualımız bərabərsizlikə aiddir. Bu bərabərsizliyin içində həm kəsr ifadə var, həm də kvadrat funksiya var. Məxrəcə baxdığımız zaman nə görürük? 1-ci sürətdən ortaq vuruğu çıxardaq. 2-ci sürətdən x-i çıxardığımız zaman x-6 çıxar, qalacaq. Məxrəcdə baxan kimi görürük ki, x-3 üçün mötərizənin kvadratının açılışıdır. İndi məxrəcin cavabının işarəsi daha doğrusu biz hər zaman bilirik. Bilirik ki, hər hansı bir ifadənin kvadratı həmişə müsbət ədəd olacaq. Burda bir dənə şərt qoymalıyıq sadəcə olaraq ximiz 3 olmamalıdır. Çünki x 3 olanda məxrəc 0-a çevrilir. Məxrəc 0-a çevriləndə də kəsrin mənası yoxdur. Bunu qırağda qeyd edək. Bunun işarəsi bizə məlumdur artıq. Yuxarının işarəsi necə ədəd olmalıdı ki, müsbət bir ədədə böləndə 0-dan kiçik olsun. Deməli yuxarı mənfi olmalıdı. Bizə bir dənə maraqlıdır yuxarının işarəsi və həllər çoxluğu. Kiçikdir 0 qoyub həll edirik aşağıının ə artıq yazmağa ehtiyac yoxdur çünki şarəsini bilirik. Bun köklərinə də 9 üzərində qeyd etdim. 0-a çevirən ədəd, köklər deyəndə 0-a çevirən ədəd nəzərdə tutulur. Bura 0-dır, ikinci kökü isə 6-dır. Ədəd oxunda intervalları qeyd edək. 6-dan böyük bir ədəd seçirəm, məsələn, tutaq ki, olsun 7. Yedi. 7-ni qoyanda bu hissə müsbət. 7-dən 6 çıxanda müsbət və müsbəti müsbətə vuran zaman müsbət olduğuna görə müsbət. Sonra ardıcıl davamı gələcək. Bu mənfi bu hissə müsbət olacaq. Mən bizdən 0-dan kiçik olan yer tələb olunur. Yəni hara mən fişarəsini qoymuşam o aralıq. Bu aralıqda 0-dan 6 intervaldır və açıq mötərizə olacaq burada çünki bərabər işarəsi yoxdur. 0-6 aralığında bütün ədədləri alacaq, amma 3-ü almayacaq. Bizə də tam həlllərin cəmi soruşulurdu. Deməli burada var 1, 2, 3-ü götürə bilmərik, çünki 3 məxrəci 0 edəcək. 4 və 5. Və bunların cəmi olacaq 12. Bu günlük bu qədər. Suallarımızın davamı hər gün gələcək. Bizi izləməyə və kanala abunə olmağı unutmayın. Hələlik